Yaponiyə ilə Azərbaycan arasında diplomatik münasibətlərin yaradılmasının 30-cu il dövrünə təsadüf edən Yaponiyə-Azərbaycan dostluq ili 2022 çərçivəsində növbəti tədbir şəkildə keçirilib. Yaponiyə səfirliyinin və Yaponiyanın Hitachi High-Tech şirkətinin birgə əməkdaşlığı ilə Təbiət Elmləri Təhsilinə Dəstək adlı təlim dərsi baş tutub. Tədbirdə Yaponiyanın Azərbaycandakı səfirliyinin, Şəki şəhər icra hakimiyyətinin, Şəki Zaqatala Regional Təhsil İdarəsinin rəsmiləri, həmçinin Kimya-Biologiya təmayüllü lisenin şagirdləri iştirak ediblər. Təlim zamanı şagirdlərə elektron mikroskop vasitəsilə çəkilmiş müxtəlif görüntülər və biolojiya üzrə maraqlı məlumatlar verilib. Yeni biliklər aşılanıb. Tədbirin əsas məqsədi Azərbaycanda şagirdlərin kibiyət elmlərinə olan marağını artırmaq, eyni zamanda Yaponiya istehsalı olan qabaqcıl texnologiyanı təqdim etmək olub. Bundan əlavə, tədbir vasitəsilə şagirdlərin Yaponiya-ya qarşı marağının artırılması və bununla da iki ölkə arasında əlaqələrin daha genişləndirilməsinə və inkişafına töhfə olacağı gözlənilir. Dika. Bu elektron mikroskopdan istifadə etməklə şagirdlər adi həyatda görə bilmədikləri xırda hissəcikləri görə bildilər. Bugünkü dərs zamanı şagirdlər dərsə çox böyük diqqət və həvəslə qulaq asırdılar. Sözün gücü biz gözlədiyimizdən də artıq nəticə əldə edə bildiyimizi düşünürük.